Xoş gördük ozanlı dastanlı illərimiz. Yəqin ki, dastanlı illərimiz dediyimiz zaman sizin ürəyinizdən keçdi ki, günümüz dastana köklənəcək. Elə də var. Bugün maraqlı bir dastanı sizə təqdim eləyəcəyik. Məhəmməd və Güləndam dastanı. Efirə heç vaxt çıxmayıbdır. Çox maraqlı bir dastandır. Kökləri bizim tariximizə gedib sökənir. Və onu da danışmağa ustad bir aşığı öz dəstəsimlə dəvət eləmişəm. Nizami Şirinov, həqiqətən Laçın bölgəsinin ən dəyərli ustad aşıqlarından biridir, qəmkeş Allah verdi, ənənəsini daşıyan ustad bir aşıqdır və onun yanında balabancımız, ustad balabancımız Ələkbər Ələkbəri görün ki, həmən tanıdınız, Afil Bəxtiyarı da tanıyacaqsınız, çünki zaman-zaman bizim verilişlərimizə, xüsusən dastan verilişlərinə, gənc dastançılar verilişinə Afili çox dəvət edirik. Bugün bu sənətkarlar həmin dastanı təqdim eləyəcəklər və görəcəyik ki, Məhəmməd və Güləndam dastanı çox maraqlı bir sujetə malikdir. Əlbəttə, burada hadisələrin nişanları da var. Məsələn, Şah Abbas Səfəvi ilə bağlı hadisələr, onun çevrəsində çoxlu bilirsiniz, nağıllar var, dastanlar var. Bunlar da təbiidir. Çünki zaman içərisində saz, söz, nağıl yaddaşı, o padişahı, o böyük ki, şəxsiyyəti saxlayır ki, o sözə, sənətə, ədalətə çox xidmət eləmiş olmalıdır. O anlamda düşünürəm ki, bugünkü dastan da sizə çox maraqlı olacaq. Dastanda tarixi hadisələr də var, tarixlə bağlı salnamələr yaddaşından gələn incəliklər də var. Bununla belə nağıl süjetləri də var. Məhəbbət mövzusunda olan bir dastandır. Məhəmməd və onun sevgilisi Güləndamın belə deyək ki, sərgüzəştləri ətrafında qurulmuş bir dastandır. Badəli dastan deyil, yəni buta verilmə ənənəsini görməsək də, burada elə aşiqin məşuqa olan bağlılığı, onların münasibətləri bir çox mətləblərdən xəbər verir. Hətta bəzi dastanlarda olan incəlikləri də görəcəksiniz. Dədə Qorqud boylarındakı Beyrək boyunu xatırladacaq. Şah İsmail Gülzar dastanındakı bəzi sərgüzəştləri də xatırladacaq. Bununla belə bu dastanın özünə məxsus tərəfləri çoxdur. Burada Şah Abbasın ədalətli bir şah olması, xalqın içərisindən çıxan çox fərasətli, çevik bir gənc oğlanı saraya gətirməsi, onu bir cəngavər kimi, bir hünərvər oğlan kimi böyütməsi və onun xalq arasında nüfuzu sonra da məhəbbət yolunda göstərdiklər və sonunda da Şah Abbasın gəldiyi bir qənaət. Bir məsələni də xatırlatmaq istəyirəm. Baxın, Şah Abbas bir çox dastanlardan keçir. O cümlədən Abbas və Gülgəz dastanında. Orada da dastan boyu hadisələrin gərginləşməsində Şah Abbasın rolu var. Amma son olaraq ədalətli qərarı Şah Abbas özü çıxardır. Bu dastanda da görəcəyik ki, bir çox incəliklər var, bir çox sərgüzəştlər var, hətta dramatik nöqtələr var, amma sonunda ədalətli qərarı Şah Abbas Səfəvi çıxardır. Bu o demək ki, bizim böyük xaqanlarımız, böyük padişahlarımız həmişə ədalətə bağlı olublar və o yolu davam elətdiriblər. Dastan da onun üzərində qurulub. Burada məhəbbət süjeti əsasdır. Bununla bərabər o incə tərəfləri, tarixi, siyasi və mədəni hadisələrin dastana yerləşməsi də çox təbii şəkildə yer alıb. Çox vaxtı almayaq, meydanı dastana vermək lazımdır. Aşıqlarımız hazır vəziyyətdə dayanıblar. İnşallah, bismillah deyək Nizami kişinin və onun dəstəsini dastan meydanına çağıraq. Buyurun. Bəli, ustadın dili ilə desək, aşıq sazı köynəkdən çardıq, məclisə durub. Ustadın rəhmət payını alıb göndərmirsə, sənəti halala çıxmır. İcazə verin, vaxtı nəzərə alıb bir ustad namə deyək, qəmkeş Allah verdinin yazdığı bir ustad naməni deyək, sənətimiz halala çıxsın, söhbətimizə başlayaq. Neçə bağman calaq verdi söydə, çəkdi öz zatına, badəm olmadı. Çiçək açdı, barda verdi aşkar, heyif meyvəsində bir tam olmadı. Ariflər çalışıb çəkdilər qəhər, nə mis cövhər oldu, nə qara daş zər, nə şər xeyr oldu, nə zəhər şəkər, hesab kəsir qaldı, bir tam olmadı. Qəm keçdi yollarda çox gəlmə cana, əslindən kəc olan çətindir qana, neçə alim elm öyrətdi nadana,
alim oldu ama adam olmadı. Ustada rahmet size can sağlığı. Size hardan deyim, kimden deyim? İsfahan şehrinden Şahoğlu Şah Abbas'tan. Ustadlar belə nağıl edirlər ki, Şah Abbas öz qoşunu ilə şikara çıxmışdı. Qaydan başı yol Molla Xana deyilən kənddən düşdü. Bu zaman kəndin uşaqları yolun qırağında oynaşırdılar. İçində Məhəmməd adında bir dilli dilavar qoçaq uşaq var idi. Deday uşaqlar, gələn Şah Abbasın qoşunudur, elə qavaqda gələn də Şah Abbasın özüdür. Əgər mənə eşitsəniz, mən deyəni eləsəniz, şahdan ənam alacaq. Uşaqlar razı oldular, Məhəmməd uşaqları sırayla düzdü yolun qırağında. Şah gəlib keçəndə irəli yeriyib, şaha təzim eləyib salam verdi. Şahın xoşuna gəldi, atın cilovunu dartıb dayandı. Dedi, adın nədir oğlum? Dedi, şah sağ olsun, adım Məhəmməddir. Şah dedi, vəzir Allah verdi xan. Bu uşaqlara ənam verib, xəşlik verib yola sal, o başda duran uşağı götürüb mənim yanıma gətir. Atını sürüb getdi. Vəzir Allah verdi xan, şahın dediyi kimi. Uşaqlara ənam verdi, xəşlik verdi, Məhəmmədi götürüb şahın dərgahına gətirdi. Şah öz taxtı tacında oturdu, əmr elədi ki, Məhəmməd gəlsin. Məhəmməd gəldi, içəri düşüb şaha bir də təzim elədi, qulluğunda hazır olduğunu bildirdi. Şah dedi, oğlum, kimlərdənsən, atan kimdir, anan kimdir? Dedi, şah sağ olsun, nə atam var, nə anam, yetim oğlanam. Bəs səni kim saxlayır, dedi, bir nənəm var, mən o saxlayır. Dedi, oğlum, mənim yanımda qalıb, mağa qulluq eləyərsən mi? Dedi, şahım ixtiyar sahibisiniz, necə istəyirsiniz? O idi ki, şah əmr elədi, Məhəmmədin anasını, nənəsini gətirdilər. Şahın dərgahından ev verdilər. Şah dedi Məhəmmədə əlindən nə işlədir, dedi şahım sağ olsun. Bir az çalıb oxuyuram. Bəli, o gündən Məhəmməd başladı ara işlərində işləməyə. Bir neçə ildən sonra Məhəmməd böyüyüb həddi buluq cavan bir oğlan oldu. Şah Məhəmmədi yanına çağırıb dedi. Oğlum, de görüm şikara çıxarsan mı? Dedi, bəli çıxarım. O gündən Məhəmməd başladı şikara getməyə. Bir gün gedib beşin vurdu, bir gün gedib onun vurdu, bir gündə getdi, 8 gün dağlarda qaldı, əlinə bir ov keçmədi. Əl boş qayıtmaq istəmirdi. Gözün dolandırdı, gördü, uzaqda bir hündür dağ var. Kirləşdi, dedi, yəqin o dağda ov olar. Atı sürdü, dağı zirvəsinə çıxdı. Baxdı, gördü bu dağda, gül-gülü çağırır, bülbülü-bülbülü çağırır, min gül rəh var. Deyirsən, yerə xalı sərmisən. Elə buna görə də dağın adına Əlvan dağı deyərdilər. Gördü dağın döşündə bir alaçıq var. Neçə günüydü çöllərdə idi, acımışdı. Fikirləşdi ki, yəqin o alaçığın sahibində çörək olar. Gedim bir parça çörək istəyim. Atı sürüb alaçığın qapısına gələndə, alaçıqdan bir qız çıxdı. Qatdı qamər, boy uca, gərdən mina. Getmə gözümdən, gedərəm özümdən. Min könüldən bir könülə Məhəmməd qıza vuruldu. Qız da oxumuş savadlı qız idi. Gördü, atdı, acdı. Keçdi içəri. Qızıl məcbaxıda yemək gətirib Məhəmmədə verdi. Özü keçdi alaçığına. Məhəmməd yeməyini yedi. Fikirləşdi ki, ürəyini qıza necə açsın? Belə qərara gəldi ki, gəl məcbaxını qır, ver qıza. Gör nə deyir. Elə də elədi, qız da gəldi ki, qabları aparsın. Məhəmməd qırıq məcbahını qıza verəndə, Məhəmmədin nə deməyini qız başa düşdü. Dinməz qayıdıb alaçığın iplərini açdı, yumruluyub atın üstünə aşırdı. Atı minib getmək istəyəndə, görək, Məhəmməd nə deyir, deyək xoşbaxt olun. Gözəlsən ey dağların
mənim sənəm, sən mənim ləqətim ya manam. Ceyranıyam, çöller ülkeri. Azam oğlu tez ol, sen geri qayıt. Çox cavanlar koydum könlü yaralı. Azam oğlu tez ol, sen geri qayıt. Dağlar maralısan, göylər ülkeri. Görmüşəm ləbeydə qəndi, şəkəri. Mən ovçuyam, bırakmaram maralı. Sevdiciyim sənəm, sen geri qayıt. Azarı, sədrin istə gördüm meydan bazarı. Bil ki mənəm Şah Abbasın nökəri. Sevdiciyim sənəm, sən geri qayıt. Dağlar ceyranıyam, çöllər ülkəri. Çoxları arzular bu qənd şəkəri. Ağladaram sənin kimi nökər əzəm oğlu tez ol, sən geri qayıt.
dubara. Soxuna verdi azarı, çox dəllal axtarır meydan bazarı. Ağlar qoydu sən təki kəmandar, Əzəm oğlu tez ol, sən geri qayıt. Bəli, söz tamama yetdi. Güləndam ata bir qamçı vurub yalın birini açdı. Məhəmməd fikirləşdi ki, neçə gündür şikar axtarırsan, bundan gözəl şikar harda əlinə keçəcək. Ata bir qamçı vurub ikinci yalda Güləndamın qabağını kəsdi. Kərəm gözəlləməsi ilə görək nə deyir? Yay xoşbaxt olsun qulaq asanlar. Qurban olduğum, məni qoyubsan haraya gedirsən? Ala gözlərinə heyran olduğum, məni qoyubsan haraya gedirsən? Görək Güləndam nə cavab verib, deyək qulaq asaq. Oğlan dərdindən dəli olubdur.
olan dərdimdən dəli olubdu. Yan çevirif mən Kəşmirə gedirəm. Yanıb atəşmə pərvana oldun, yan çevirif mən Kəşmirə gedirəm. Dayanmayla sən də məndən aralı, bağrımın başını qoyma yaralı. Mən ofçuyam, buraxmaram maralı, məni qoyub sən harıya gedirsən. Zərbinən başına qılıç vururam, üz üstə atından yerə sallam, məni qoyub sən haraya gedirsən. Ölməmişsən üzül məndən aralı, sağ canım eyləməklə yaralı, naşı ofçu tuta bilməz maralı, yan çevirib mən Kəşmirə gedirəm. Alır görək axırıcın bədin necə dedi ay balabancı. Gözünü qandı, dedi ikimizə cəng meydandı, naçəs öz əhdini andını dandı, yan çevirib mən Kəşmirə gedirəm. Bəli, söz tamama yetdi, Güləndam getmək istəyəndə Məhəmməd qılıncı çəkib, vurdu Güləndam dedi, dayan oğlan, o vurduğun dəmirçi zindanı döy ha vurursan, əl atıb qılıncı çəkib, Məhəmmədin başına bir zərbə vurdu, Məhəmməd quşun itirib atın ayaqlarının altına düşdü. Güləndam acıqlı ilan kimi, atdan endi ki Məhəmmədin başın kəsib, özü ilə Kəşmirə aparsın. Əyildi ki Məhəmmədin başın kəsə, Məhəmmədin iki qaşının arasından məhəbbət oxu qalxıb Güləndamın ürəyinə sancıldı. Ürəyində dedi, səni vuran yerdə qolum quruyaydı. Görək, orada Güləndam dilqəmi ilə, nə deyir? Deyək, xoşbaxt olsun qulaq asanlar. Buyur, Ayafil. Sevsem ben ölürüm.
çeşmine gelicinden yanıp ateşine yabama. Başına döndüyüm kurban olduğum. Sevsem ben o Kəşmirə gəlcinəni. Yanıb ateşinə giriyən olduğum. Sevsem ben o Kəşmirə gəlcinəni. Qara duman Əlvan dağı bürüsün. Gözlərindən qanlı yaşlar süzülsün. Səni vuran yerdə qolum qurusun. Sevsən məni, ol kişiyə gəldin əl. Sevsən məni o Kəşmirə gəlcinən. Bəli, söz tamama yetdi. Güləndam xanım fikirləşdi ki, Məhəmmədin başına dərman qoyub sağaldar, əl çəhmə sutar yaxasından yolundan eləyər. O idi ki, üç günlük bir dərman bağladı Məhəmmədin başına. Sarıdı, məktub yazıb, Məhəmmədin başının altına qoydu. Məhəmmədin atının hörüyünü yerə çaldı. Öz atını minib getdi. Güləndam getməkdə olsun, sizə deyim Məhəmməddən. Bəli, üç gün tamam oldu. Məhəmməd ayıldı, özünə gəldi. Gördü, qız nə gəzir, lələ kökü vürdü boş qalır. Baxdı, gördü məktub. Məktubu açdı, oxudu ki, Kişmir şəhərindənəm, adım da Güləndamdır. Gördü, elə oxuduğu şeirdir, biz oxuduğumuz şeirdir, yazıb. Gedib, istədi ki, Güləndamın dalıca getsin. Birdən yadına Şah Abbas düşdü, nənəsi düşdü. Dedi, gedim onlardan icazə alım, sonra gedərəm. Atım minib gəldi Şahın huzuruna. Şah dedi, oğul, neçə gündür hardasan? Dedi, Şahım sağ olsun, əlimə of keçmədi, əli boşda qayıtmaq istəmədim. Şah dedi, oğul, bu ov elədir ki, bir gün gedib, yüzün vurarsan, yüz gün gedib birini vura bilməzsən. Bundan peşman olma. Başın niyə sarıqlıdır? Dedi, şah sağ olsun, atdan yıxılmışam.
padşah şüphelenmişti. Dedi vəzir Allahverdi xan, aç görün bunun başının yarasına baxayım. Vəzir Allahverdi xan, Məhəmmədin başını sarığın açdı, dedi şahım sağ olsun, qılıç yarasıdır. Şah güldü, dedi sana o mu qəhətiydi? Gedib güləndəmə başını yardırdın. Nə əcəb o səni öldürmüyüb, bu neçə-neçə oğlanın başını kəsib aparır. Niyə səni öldürmədi, nə dedin? Məhəmməd məktubu çıxardıb şaha göstərdi. Güləndamın dalınca getməsindən şahdan izin istədi. Şah dedi, səni böyüdüb boya başa çatdıran nənən var. Gərək o da izin versin. Məhəmməd üst tutdu nənəsinin yanına. Nənəsi çox narahat idi, gözünün ağı qarası bir Məhəmməd idi. Məhəmmədi görəndə sevindi. Oğul neçə gündür hardasan gözüm yolda qalıb. Başın niyə sarıqlıdır? Dedi nənə, dilimlə desəm, dilim ot tutub yanar. Bir başı nimçə, bir başı çömçə olsa dərdimi deyərəm. Dedi oğul, saxsan bu dünyadan danış, ölmüsən o dünyadan danış. Bir başı nimçə, bir başı çömçə nədir? Dedi nənə, ona saz deyirlər. O gahdan qəm çalır, gahdan dəm çalır. Bəli. Məhəmmədə bir saz gətirib verdilər. Məhəmməd sazın zilini zil, dəmin dəm elədi. Döndərdi sinəsinə, əzaplı dübeyti ilə. Görək nənəsindən nə cür icazə istədi. Deyək xoşbaxt olsun qulaq asanlar. Rüsxat ver, mən gedər oldum. Sana qurban özüm nənə, rüsxat ver, mən gedər oldum. Sən oğul, sana qurban özüm oğul, qoymaram gedəsən oğul. Ah, mən o işin təhrinə, düşmüşəm eşqin qəhrinə. Gəl deyib kişmiş şəhrinə, rüsxat ver, mən gedər oldum. Müzik
zamanı. Bahçadan gülünü derir, şahım bana izin verir, rüskat vermen gedar oldum. Yol vermeren ben ölmemiş, ehdini başa vurmamış, şah sana rüskat vermemiş, koymaram gedesen oğul. Kurban Nərgiz banu, bəs kimə tapşurdun canı? Yandırırsan din imanı, koymaram gedəsən oğul. Bəli, söz tamama yetdi. Anası gördü ki, Məhəmmədi qaytara bilməyəcək. Şah da icazə verib, razı oldu Məhəmməd nənəsi ilə, şahla halal hümmət eləyib yola düşdü. Bir mənzil getmişdi. Gördü yolun üstündə bir gözəl bıraq, axır, qəşək bir çəmənlik var. Fikirləşdi, deyə deyilə, at da burada dincələr, özüm də dincələrəm. Atdan düşüb, atı qolu bənd eləyib, ota bıraqdı. Özü bulaqda yuyundu. Təzəcə oturmuşdu ki, bir tikə çörək kəssin, iki nəfər başının üstünü kəsdi. Ə, bura qatır gəlsə dırnaq salar, quş gəlsə qanat salar, sən nə cürətlə burada oturmuşsan, dur düş qabağımıza deyəndə, Məhəmməd istədi əl qol atsın, aman verməyib, tutub əl ayağım bağlayıb, boynuna iki put qurğuşum salıb, zindana saldılar. Məhəmmədin gözü zindanda bir az işıqlandı, qaranlıq idi. Gördü zindanda bir qoca kişi oturub, mirvari kimi axsaqqalı tökülüb sinəsinə. Dedi, baba, mənim günahım nə idi, mən nə iş gördüm, məni niyə buraya gətirdilər? Qoca dedi, oğlum, o sən düşdüyün çəmənlik, qara döyün yağı qoruğudur, səni gətirən də qara döyün qara oludur.
indi ondan keçibdi. Sana bir neçə söz deyəcəm. Yaxşı diqqətlə qulaq as. Dedi qara döyün bir yoldaşı var. Gözəl xanım adında. Səni çağırtdıracaq. Ancaq nə bada üzünə baxarsan. Əgər üzünə baxsan ağlını başından alacaq. Bir də sənə nə desə, nə inəsə bacımsan sözündən başqa ayrı söz işlətmə. Söz təcəcə qutarmışdı. İki qız düşdü içəri. Məhəmmədi götürüb apardılar. Gözəl xanımın qapısından ayağını içəri qoyanda özündən asılı olmayaraq gözləri gözəl xanımın üzünə sataşdı. Huşunu itirib yıxıldı. Qızlar üzünə su vurdular, ayıltdılar. Gözəl xanım dedi oğlan, de görüm niyə yıxıldın? Dedi xanım, tutmam var, xəstəliyim var, o tutdu yıxıldım. Bəs yerə niyə baxırsan? Dedi bu da tutmamın adı əmələ gəlir, gərək üç gün yerə baxam. Orada görək, gözəl xanım, nə deyir? Yay xoşbaxt olsun qulaq asanlar. Bacımsan səni almaram. Qolum boynuna taxmaram, bacımsan səni almaram. Qılıncımı qanlar alar, canım sana qurban olar. Gül üzüm saralıb solar, oğlan al məni, al məni.
gəlsin soyduram. Şah mənəm fərman buyururam. Gözlərini mən oyduram. Oğlan al məni, al məni. Qədim olan mehman olar. Mehman özüyün qurban olar. Qurbətdə saralım solar. Bacımsan səni almaram. Döydür. İstəyirsən gönül soydur. İllah belə gözüm oydur. E bacımsan səni almaram. Söz tamama yetdi. Gözəl xanımın acığı tutdu. İki qurquşum tut. Əlavə elədi Məhəmmədin boyuna taxıb zindana göndərdi. Məhəmməd zindanda gözləməkdə olsun sizə xəbər verim Qaradövdən. Qaradöv şikardan gəlmişdi. Gözəl xanımı çağırdı ki, bax gör nə cah-calanla gəlmişəm. Dedə nə cah-calanla gələcəsən? Kişilikdən danışırsan. Yolla keçən gədənin biri arvadın qoluna əl atır. Sən də kişilikdən danışırsan. Ayə nə gədə, nə qol atır? Dedi bir cavan oğlan qaraolçular gətirmişdi. Acıydı, yazığım gəldi, apardım çörək verəm qoluma əl atdı. Qaradöy acıqlandı, istədi gedib zindanda Məhəmmədin başını kəssin. Birdən yadına düşdü ki, həyatda sehirli daş var. Getdi gördü sehirli daşa yox, əksinə. Gözəl xanım nə qədər çalışıb Məhəmmədi yola gətirə bilməyib. Məhəmməd bacımsan, anamsan sözündən başqa ayrı söz işlətməyir. Bu Qaradöyün xoşuna gəldi, getdi Məhəmmədin yanına alnından öpdü. Dedi oğlum qorxma. Səni buraxacağım, çıxıb gedəsən, amma səni çağırtdıracağım gözəl xanımın yanına, hədəliyəcəm, qorxub eləmə. Getdi gözəl xanımı da çağırdı, öz taxtı tacında əyləşdi. Cəllada əmr elədi, Məhəmmədi gətirdilər. Cəllada dedi, aparıb bunu mənim torpağımdan çıxarıb. Böyük tikəsini qulağı boyda doğuyub, qanlı köynəyini mağa gətirərsiniz. Heç qanı mənim torpağıma düşməsin. Xəlvəti cəllada tapşırdı ki, nə bağda incidərsən. Cəllad Məhəmmədi götürüb getdi. Qaradöy kəsə yolundan xəlvəti keçdi qavağa. Məhəmmədə dedi, oğlum, indi səni boşlayıram, de görün məndən nə istəyirsən. Çəkinmə, de. Dedi, səndən bir xahişim var, o qocanı mağa bağışlayasın. Qaradöy əmr elədi, qocanı gətirdilər. Qocaya da bir at verdi, yola düşdülər. Bir mənzil gedib iki yolun ayrılığına çatdılar. Qoca dedi oğlum, indi burada yolumuz ayrılır. Sən bu yolu gedəsən, mən bu yolu. Halallaşıb, öpüşüb, görüşüb ayrıldılar. Məhəmməd bir mənzil getmişdi, artıq şəhərə çatırdı. Gördü yolun üstündə bir sürü dana otlayır. Bir oğlan arxası üstə uzanıb, ayaqlarını göydə oynadır. Salam mələyküm, ələyükə salam dedi. Nağı idi danaçının adı. Qalxdı gördü bir atlıdır çiğdində səs. Ay aşıqsan mı? Dedi bəli aşıqam. Nabələdəm, mənə köməkdarı belə yol göstər. Dedi sana bir neçə kəlmə sözüm var. Əgər sözümə cavab verdin, sana köməkdarı eləyib yol göstərəcəm. Yox, əgər vermədin, sazını əlindən alıb səni danıya göndərəcəm. Elə mənə bir köməkçi lazım idi. Məhəmməd fikirləşdi ki, bu bir danasıdır, mənə nə deyək ki, mən bilməyim, razı oldu. Görək,
Nağı ne dedi? Mehmet ne cevap verir? Senden haber alım ay aşık. Kardeş, insan olan neçə şeyden hasildi. Dünya ne üstünde bərqarar oldu? O neydi ki dördü beşten asılıdır? Al cevabın deyim danaçı kardeş. Göy danalar ağ danadan əsildi deyəndə. Nağı kışkırdı dedi, dayan. Belinin nəziyinə bir çomaq vururam. İlan kimi burada sürünürsən. Ha, ne bildin ki göy dana ağ danadan əsil olduğun? Dedi, Məhəmməd gördü, yox nağı sözün qavağın bilir. Dedi, danaçı kardeş, gözüm danalardaydı. Elə huşum da dana ilə getdi. İcazə ver, sözünün cavabını deyim. Al cavabını deyim, danaçı kardeş. İnsan olan dörtcə şeydən hasildi. Abi ataş hakibatdan xalq olub. O ruhdur ki, dördlü beşdən asıldı. Mən özüm kesələm adım dınağı. Belində qıraram bax bu çomağı. Göz üstə saxlaram gələn qonağı. Qanan qonaqlara hörmət hasildi. Məhəmmədi bağışlayınan aynağı, azad eylə qulluğundan dustağı, axşam oldu yola salınan qonağı oturmağımdansa getmək asıldı. Bəli, söz tamama yetdi. Nağı dedi, indi de görüm, sana nə köməkdarlıq eləyə bilərəm, məndən nə istəyirsən, dedi, kimsəsiz adamam, şəhəri də tanımıram. Güləndam xanımın məktubunu göstərdi, dedi, mən onunla görüşməyə köməkdarlıq elə. Nağı güldü. Dedi, bax gördün, sənin işin məndən keçir. Bax, bu gördüyün 300 dana Güləndam xanımındır. Mən də onun naxırçısıyam. Amma bir çətinliyimiz var. Nədir o çətinlik? Dedi, Güləndam xanım, Əlvan dağından, qaydandan Heydər bəy zorla Güləndam xanımı alır. Güləndam xanım ondan 40 gün möhlət istəyir. Bax, indi 39-cu gündür, səhər 40-cı gün tamam olur. Gərək, bu gecə biz öz işimizi görək. Haylıyev dananı qalağa yığdı, Məhəmmədi götürüb gəldi evə. Nənəsini çağırdı, dedi nənə. Bu məktubu aparıb Güləndam xanıma verərsən. Güləndam xanım öz dəsti xətti ilə yazdığı məktubu. Nağı çox, qarı çox bilmiş idi. Bunların söhbətindən başa düşdü ki, Məhəmməd Güləndam xanımın dalınca gəlir. Gözünün ağı qarası bir ümidi nağı idi. Fikirləşdi ki, əgər məktubu Güləndama verər, işin üstü açılar, Heydər bəy nağını öldürər. Oydu ki, gedib biraz hərrəndi, qayıdıb gəldi. Nağı dedi, ana, məktubu verdin mi? Dedi, xeyr oğul, getdim Güləndamı evdə tapmadım. Nağı orada deyir, canım nənə, gözüm nənə, ay nənə, apardın məktubu niyə vermədin? Yadından çıxındı, ay gözüm nənə, apardın məktubu niyə vermədin? Bəli, dastan uzundur, amma vaxta görə biz körpü qoyuruq. Söz tamam oldu. Nağı məktubu götürüb özün yetirdi Güləndama. Heydər bəy tapşımışdı ki, Güləndamın yanına heç kimi bıraxmayın. Oydu ki, Güləndamın kənizi istədi nağını boşlamasın. Səsə küyə Güləndam eşidib, yenidə aşağı gördü gələn nağıdır. Nağı xeyirdi mi? Dedi, sana bir şad xəbər gətirmişəm. Kənizlərin məni içəri boşlamır. Aya, nə xəbər gətirmişsən? Dedi, o boynundakı boyun bağını ver, deyim. Güləndam boyun bağısını verdi. Nağı dedi ki, bəs Məhəmməd gəlib mənim qonağımdır. Güləndam xanım pul verdi. Dedi, get yaxşı bazarlıq elə. Məhəmmədə hörmət elə. Axşam qaş qaralanda gələcəm. Nağı getdi, bazarlıq elədi. İki dənə də yüyürək qoçaq at aldı. Güləndam xanımı gözlədilər. Güləndam xanım gözlədi qaş qaralanda özün yetirdi nağının yanına. Nağı ilə görüşür, halal hümmət eləyib, hər əsi bir at minib, yola düşdülər. Bunlar getməkdə olsun, sizə xəbər verim kənizdən. Kəniz gözlədi, səhər açıldı, getdi, gördü Güləndam xanım yoxdur. Özün yetirdi Heydər bəyə. Bəs evin yıxılmasın. Nağı gəlmişdi, nəsə Məhəmməddən danışırdılar. Səhər tezdən getdim ki, Güləndam xanım otağında yoxdur. Heydər bəy əmr elədi. Qoşun atlandı, düşdülər Məhəmmədin dalıca. Gedib gördülər nağı
dana otarır. İstədilər ki, Sərkərdən nağını öldürsün. Heydər bəy dedi, yox. Qara döyünün sərhəddindən keçəndə bir nəfər verməliyik. Onda nağını verib gedərik. Elə də elədilər, nağını götürüb getdilər. Gördülər, yalın başında bir qaraltı gəlir. Nağını göndərdilər ki, yəqin bu qara döyün qaravuludur. Qoy tutub aparsınlar, biz keçib gedək. Nağı gördü, Məhəmmədlə Güləndamdır. Sarmaşıq kimi bir-birə sarılıb yatıblar. Orada görək. Güləndamı nə cür oyatdı? Biz deyək, xoşbaxt olsun qulaq asandar. Çoravuludur, deyək. Qoşun gəlir, sənə qurban özüm xanım, oyan xanım, qoşun gəlir. Gözüm nağı, sən o yandan, mən bu yandan. Heydəri çəkərəm dara, sən o yandan, mən bu yandan. Gəlin qaçaq, kimsə bilməz. Dost ağlayıb, düşmən gülməz. Ağlayıb, göz yaşını silməz. Oyan xanım, qoşun gəlir. Görək, axır bəndin nə cür dedi, deyək, xoşbaxt olsun qulağa sənə. Bir candı, bir canı sizə qurbandı. Gələn dəryayı ummandı, oyan xanım, qoşun gəlir. Bəli, o tərəfdən Heydər bəyin qoşunu gəldi. Güləndam xanım qılıncını çəkdi. Məhəmməd sazın səsinə ayılıb, o da qılıncını götürdü.
Nağı çonmağı işə saldı. Sağdan vurub soldan keçdilər. Soldan vurub sağdan çıxdılar. Qoşun qutarmırdı. Sanki göbələy yerdən çıxırdı. Birdən Məhəmmədin yadına düşdü ki, qara döy buna tüh verib. Tükü cebindən çıxardı. Günəşin qavağına tutdu. Qara döy qoşunu ilə hazır oldu. Qırılan qırıldı, qalanı qırğı görmüş. Sərçə kimi qaçıb kola kosa doldular. Məhəmməd Nağı Güləndam Qara Döyün qonağı oldular. Üç gün, dördüncü günü getmələri üçün Məhəmməd Qara Döydən icazə istədi. Qara Döy icazə verdi. Bunlar getdilər şahın huzuruna. Şah dedi, xəbər çatdı şaha ki, bəs Məhəmməd gəlib, Güləndamı da gətirib. Şah dedi, vəzir Allah verdi xan, gedib Güləndama deyərsən, mənim 40 dənə nökərim var, onun ən əcizi Məhəmməddir. Mən səni özüm üçün gətirtmişəm. Vəzir Allah verdi xan gəlib Güləndama dedi və şahın onu çağırdığını bildirdi. Güləndam qılıncını belinə bağlayıb şahın huzuruna gəldi. Şah Vəzir Allah verdi xandan göndərdiyi sözü özü Güləndama təkrar elədi. Ki, bəs səni özüm üçün gətirmişəm. Güləndam dedi, sana bir neçə deyiləsi sözüm var. İcazə ver, onu deyim. Ondan sonra danışarıq. Görək qəhrəmanı ilə nə dedi? Deyək, xoşbaxt olsun qulaq asanlar. Ay cənnət məkan, mən gələndə Məhəmmədə gəlmişəm. Şahlarda olmazmı heç namus çəkən, mən gələndə Məhəmmədə gəlmişəm. Hökm ədalət zəng divan şəriət, şəriət heç zaman söyləməz qələt. Papaqda qeyrət var, yaylıqda ismət, mən gələndə Məhəmmədə gəlmişəm. Bənnə olan tihdiyini sökərmi, çay ömründə heç geriyə axarmı? Qaynata da gəlininə çəz baxarmı, mən gələndə Məhəmmədə gəlmişəm. Son sözünü budur, dedi Güləndam. Şahlar şahı əl götürsün yaxamdan. Kəşmirdən gələndə keçmişəm candan. Mən gələndə Məhəmmədə gəlmişəm. Bəli, şah dedi, camalına baxdım, qüsur görmədim. Dedim, bəlkə ağlında qüsur ola. Səni sınıyırdım, afərin. 40 gün 40 gecə toy eləyib Güləndamı Məhəmmədə, Məhəmmədi Güləndama tapşırdı. Söhbətimiz burada sona yetdi. Var olsun qulaq asanlar. Məhərrəm müəllim, Mədəniyyət kanalının rəhbərliyinə və şəxsən sizə minnətdarlığımı bildirirəm. Bu dastanlar batıb getmişdi. Bax bu kanal sizin rəhbərliyinizlə bu dastanları belə xalqa çatdırır. Var olun, həmişə olun. Gələn görüşlərdə görüşənəcək. Ustad, siz də var olasınız. Bu unudulmuş dastanları siz də təqdim edirsiniz. Sinənizdə yaşadırsınız, onun əhəmiyyəti olduqca böyükdür. Yeni nəsil də onu sizdən əxz edir. Məsələn, Afil və digər gənc aşıqlar, mən görürəm, sizdən bir çox şeyləri öyrənirlər. Onun əhəmiyyəti olduqca böyükdür. Mən Balabancımıza da ayrıca təşəkkür edirəm ki, burada havalar boyu çox maraqlı gedişlər elədi. Orasını deyim ki, bəzən biz düşünürük ki, Dədə Qorqud dastanları
elə arxada da ozon dünyasında qalıb, elə deyil. Bax, Aşıq Dastanı, bugün Məhəmməd Güləndam Dastanını gördük. Bu dastan özünün bütün köklərindən Dədə Qorqud dünyasına, oradakı boylara bağlıdır. Beyrək və Banı Çiçək boyuna bağlıdır. Qanturalı və Selcan Xatın boyuna bağlıdır. Məzmunlarına diqqət eləyin, həmin dastanlardakı hadisələr və bu dastanda, Məhəmməd və Güləndam Dastanındakı hadisələr. Bu deməkdir ki, sadəcə olaraq dastan mədəniyyətində müəyyən dəyişiklik edib. Amma ana xətlər, genetik kodlar bu sonraki dönem dastanlarda da yaşamaqdadır. Onun biri də Məhəmməd və Güləndam dastanıdır. Bu dastanda qəhrəmanlıq, bahadırlıq qanadı da var, məhəbbət qanadı da var, sədaqət qanadı da var və xaqanın, dövlət başında duran adamın ədaləti də var. Yəni, ənənəni, Dədə Qorqud epik ənənəsini, oradakı o dastan dünyasını, onun mahiyyətini bu dastan çox maraqlı şəkildə təqdim edib. Mən Aşığımıza bir daha təşəkkür edirəm ki, o belə arxaik bir dastanı, unudulmaqda olan bir dastanı yenidən canlandırdı. Var olasınız, ürəkdən təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bu sıradan olan dastanlarımızı zaman zaman görəcəksiniz. Məqsədimiz ondan ibarətdir ki, dastan mədəniyyətimizin tarixi köklərini, yəni Dədə Qorqud dünyasından gələn izlərinin sonrakı dönəmə daşınması mərhələsini görəsiniz və bu günlərə və gələcəyə hansı enerjini, dastan enerjisini, milli mənəvi enerjisini daşıyır, onu da yaşayasınız. Yenidən xoş günlərdə görüşmək arzusuna. Sağ olun, sağlıqla bu qalın.